إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. Əmmə ba'd. Əziz qardaşlarım, həmişə olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub yetməyi nəsiyyət edirəm. Bugün mən sizə İslam dininin ərkanlarından biri barədə danışacağam. Bu da hamımızın sevdiyi namazdır. Namaz. Namaz əslində dua deməkdir. Yəni sən namazda sanki Rəbbinlə danışırsan, ona müraciət edirsən. Şəriətdə islahi mənada isə xüsusi kəlmələri ifadə etməklə və xüsusi hərəkətləri yerinə yetirməklə təkbirlə başlayıb təslimlə qurtaran bir ibadətdir. Namaz qılmaq həddi buluğa çatmış, ağlı başında olan hər bir müsəlmana vacibdir. Vacib. Bu xüsusda Quran-ı Kərimdə Uca Allah buyurur, Allah həm əvvəl nazil etdiyi kitablarda, həm də bu kitabda, yəni Quranda, sizi müsəlman adlandırdı. Elə isə namaz qılın, zəkat verin və Allaha möhkəm sarılın. Bu ayədən aydın olur ki, özünü müsəlman sayan kimsə müsəlman adı ilə kifayətlənməməli, namaz qılmalıdır. Digər ayədə Allah Subhanahu yenə əmr formasında buyurur, namaz qıl. Həqiqətən namaz adamı çirkin və yaramaz işlərdən çəkindirir. Allahı yada salmaq isə ibadətlərin ən əzəmətlisidir. O insan ki, özünü müsəlman sayır və yaramaz işlərlə məşğul olur, o deməkdir ki, o namazını doğru düzgün qılmır və yaxud heç namaz qılmır. Əgər Allah rizasını qazanmaq üçün doğru düzgün namaz qılsaydı, o namaz onu pis işlərdən, yaramaz əməllərdən çəkindirərdi. Və görürsünüz, ayənin axırında Allah s.ə.v. deyir, ibadətlərin ən əzəmətlisidir. İbadətlərin ən əzəmətlisi. Bugünkü mövzumuz da məhz bu xüsusdadır. Namazın əzəməti barədə. Uca Allah bəşəriyyəti yaratdığı gündən bəri 124 min peyğəmbər göndərmişdir. Və bu peyğəmbərlərin hamısına təvhidi təbliğ etməyi, həmçinin namaz qılıb zəkat verməyi buyurmuşdur. Demək, namaz qılmaq bütün dinlərdə vacib buyurulmuşdur. Bütün peyğəmbərlər namaz qılmışdır. Peyğəmbərlərin namaz qıldıqları barədə Quranda və hədislərdə kifayət qədər dəlillər vardır. Bu dəlilləri bir-bir oxuyacağam. Diqqət edin, kimlər namaz qılır. Peyğəmbərlərin atası kim olur? İbrahim aleyhissalam. Oğlunu və zövcəsini gətirir
Allahın evinin yanına qoyur, çıxır gedir. Uzaqlaşdıqdan sonra üzünü Kəbəyə tərəf tutur, yəni Kəbənin bünövrəsinə tərəf. Və dua edib deyir, ey Rəbbimiz, mən nəslimdən bəzisini sənin mühafizə olunan evinin yaxınlığında heç bir bitki olmayan bir vadidə sakin etdim. Ey Rəbbimiz, onlar namaz qılsınlar deyə belə etdim. Diqqət edin, qardaşlar. Onlar namaz qılsınlar deyə belə etdim. Burada İbrahim aleyhissalam namazdan başqa bir əməl zikr eləmir. Bu da özü-özlüyündə namazın nə dərəcədə əzəmətli bir ibadət olduğunu göstərir. Həmçinin oğlu İsmail barədə Allah Subhanahu taala buyurur, kitabda İsmaili də xatırla. Həqiqətən o öz vədinə sadiq idi. O bir elçi və peyğəmbər idi. O öz ailəsinə namaz qılmağı, zəkat verməyi əmr edərdi. Namaz qılmağı və zəkat verməyi. O Rəbbinin rizasını qazanmışdır. Bu ayədən açıq aydın görünür ki, Allahın rizasını qazanmaq üçün namaz qılmaq gərəkdir. Kimsə iddia etsə ki, mən namaz qılmasam da Rəbbimin rizasını qazanacağam, onun iddiası qəbul olunmur. Həmçinin İbrahim aleyhissalamın digər oğlu İshak aleyhissalam və onun oğlu Yaqub, onlar da namaz qılan olmuşlar. Quran-ı Kərimdə Allah Subhanahu buyurur, biz İbrahimə İshakı və bir də Yaqubu bağışladıq. Hamısını əməli salih insanlar etdik. Biz öz hökmümüzlə onlara doğru yola göstərən rəhbərlər etdik. Onlara xeyirli işlər görməyi, namaz qılmağı və zəkat verməyi vəhiy etdik. Onlar yalnız bizə ibadət edirdilər. Görürsünüz, qardaşlar. Əməli salih insan olmaq üçün namaz qılmaq gərəkdir. Əməli salih insan olmaq üçün namaz qılmaq gərəkdir. Çünki namaz insanı çirkin və yaramaz əməllərdən çəkindirir. Həmçinin Şüeyb aleyhisselam bir zaman Şüeyb aleyhisselam öz qövmünə Allaha ibadət edin deyə buyurmuş. Onlar da cavabında ona ey Şüeyb, atalarımızın ibadət etdikləri məbudlardan yaxud mallarımızı istədiyimiz kimi istifadə etməkdən vaz keçməyi sənə namazın mı əmr edir? Sənə namazın mı əmr edir? Demək, müşriklər onun namaz qıldığını görürdülər. Və belə qənaətə gəlmişdilər ki, namaz qılmaq ona onları bütdən uzaqlaşmağa əmr edir. Bu aya diqqət yetirsək bizə aydın olar ki, müşriklər belə namazın Peyğəmbər üçün ən əzəmətli əməl olduğunu bilirdilər. Diqqət edirsiniz, başqa bir şey demir. Namazı xüsusilə vurğulayırlar. Həmçinin Yunus aleyhissalam. Bilirsiniz, Yunus aleyhissalam yanlış bir hərəkət edir və balıq onu udur. Balığın qarnında ikən Allaha yalvarır, dua edir, deyir, səndən başqa ibadətə layiq olan heç bir məbud yoxdur. Peyğəmbər də bilir ki, onu balığın qarnından, bu sıxıntıdan yalnız təvhid qurtara bilər. La ilahe illə ənt, subhanəkə inni kuntu minəz zalimin. Peyğəmbər s.ə.v deyir, kim bu cür dua eləsə, Allah onun duasını rədd etməz. Səndən başqa ibadətə layiq olan heç bir məbud yoxdur. Sən pak və müqəddəssən, mən isə həqiqətən özümə zülm etmişəm. Allah da onun duasını qəbul edir, onu bu sıxıntıdan qurtarır.
Və Quran-ı Kərimdə görün nə buyurur? Əgər o Allaha tərif deyənlərdən olmasaydı, balığın qarnında qiyamətə dək qalacaqdı. İbn Abbas, Səid ibn Cübeyr, Qatədə və digərləri bu ayəni izah edib demişlər ki, əgər o namaz qılanlardan olmasaydı, balığın qarnında qiyamətə qədər qalacaqdı. Demək, namaz qılmasan, ömrü boyu sıxıntı içində olacaqsan. Ömrü boyu sıxıntı içində olacaqsan. Namaz insanın qəlbini rahatlayan, gün ərzində bir neçə saatdan bir qılınan namaz insanın qəlbini daim rahat şəkildə saxlayır. Xüsusilə də gecə namazları. Hamınız bilirsiniz ki, 124 min Peyğəmbər arasında yeganə Peyğəmbər olub ki, Allah subhanahu teala ilə bila vasitə danışır. Hansı Peyğəmbər olub? Musa aleyhissalam. Kəlimur-Rəhməndir onun ləqəbi. Rəbbi ona ilk dəfə vəhiy edərkən, yəni onunla bila vasitə danışarkən görün nə buyurur. İlk dəfə, ey Musa, həqiqətən mən sənin Rəbbinəm. Başmaqlarını çıxart. Çünki sən müqəddəs Tuva vadisindəsən. Mən səni seçmişəm. Sənə vəhiy olunanı dinlə. Həqiqətən mən Allaham. Məndən başqa heç bir məbud yoxdur. Mənə ibadət et və məni xatırlamaq üçün namaz qıl. Və məni xatırlamaq üçün namaz qıl. Ayədən açıq aydın görünür ki, namaz qılmayanlar Allahı xatırlamırlar, zikr eləmirlər. Allah heç onların yadına düşmür. Allah subhanahu teala'nın Musa aleyhissalama ilk əvvəl namaz qılmağı buyurması namazın ən əzəmətli əməl olmasına dəlalət edir. Allah subhanahu teala həmçinin onun qardaşına da İsrail oğullarına da namaz qılmağı vacib buyurur. Və deyir, biz Musaya və onun qardaşına cəmaatınız üçün Misirdə evlər hazırlayın. Evlərinizi namazgah edin və namaz qılın. Möminləri müjdələ deyə vəhiy etdik. Bu ayədən aydın olur ki, Musa aleyhissalam, onun qardaşı Harun aleyhissalam və onların qövmü İsrail oğullarına namaz qılmaq vacib buyurulmuşdur. Və onlar namaz qılırdı. Quranda həmçinin Davud aleyhissalamın namaz qıldığı da xəbər verilir. Uca Allah buyurur, Davud bizim onu sınağa çəkdiyimizi yəqin etdikdə Rəbbindən özünün bağışlanmasını dilədi və səcdəyə qapanıb tövbə etdi. Yəni, namaz qılıb Allahdan bağışlanma dilədi. Davud aleyhissalamın oğlu Süleyman aleyhissalam da həmçinin namaz qılanlardan idi. Onun barəsində də Allah s.ə.v. buyurur, biz Davuda Süleymanı bəxş etdik. O necə də gözəl qul idi. Daimə Allaha üst tutardı. Bir dəfə axşam çağı ona 3 ayağı üstündə durub bir ayağının dırnağını yerə vuran çapar atlar göstərildi. Süleyman dedi, mən günəş üfüqdə batana dək neybəti olan məhəbbəti Rəbbimi zikr etməkdən üstün tutdum. Yadından çıxır axşam namazını qılmaq, əsr namazını. Atlar məni əsr namazından yayındırdı. Süleyman onları yanıma gətirin dedi və o atların qıçlarını və boyunlarını vurmağa başladı. Bu ayə də dəlildir ki, Süleyman aleyhissalam da namaz qılırdı. Həmçinin Zəkəriyyə, onun barəsində də Allah s.ə.v. buyurur ki, Zəkəriyyə mihrabda durub namaz qılarkən mələklər onu çağırdılar. Həmçinin İsa aleyhissalam,
onun da namaz qıldığı Quran-ı Kərimdə xəbər verilir. O hələ beşikdəykən dil açıb demişdi, mən Allahın quluyam. O mənə kitab verdi və məni peyğəmbər etdi. Harada olursamsa olum, məni mübarək etdi. Və nə qədər ki sağam, mənə namaz qılıb zəkat verməyi əmr etdi. Və nəhayət, peyğəmbərlərin ən şərəflisi, ən fəzilətlisi Muhammed sallallahu aleyhi və səlləm demişdir. Bu dünyada 3 şey mənə sevdirildi. Qadınlar, ətir və bir də gözümün ağı qarası sayılan namaz. Peyğəmbər sallallahu aleyhi və səlləm zövcələrini, qızlarını çox istəyirdi. Ətirlənməyi xoşlayırdı. Lakin bundan da çox, hər şeydən çox sevdiyi nə idi? Namaz. Namaz qılardı. Allah subhanət hələ Quran-ı Kərimdə ona nə buyurur? فَإِذَا فَرَغْتَ فَنْصَبْ وَإِلَى رَبِّكَ فَرْغَبْ Dünya işlərindən azad olan kimi Rəbbini zikr etməyə tələs. Rasulullah sallallahu aleyhi və səlləm də imkan tapdıqca namaz qılar, Rəbbini zikr edər. Ələl xüsusda gecə namazını. Gördünüz, neçə-neçə peyğəmbərlərin namaz qıldığını sizə misal çəkdim. Məryəm surəsində Allah subhanahu teala peyğəmbərləri bir-bir zikr etdikdən sonra buyurur. Onlar Allahın nemət bəxş etdiyi peyğəmbərlərdən, Adəmin və Nuhla birlikdə gəmidə daşıdığımız kimsələrin nəslindən, İbrahimin və İsrailin nəslindən seçib haqq yola yönətdiyimiz kimsələrdəndir. Onlar özlərinə mərhəmətli Allahın ayələri oxunduğu zaman səcdəyə qapanıb ağlayan kimsələrdir. Onlar deyiləndə kimlər nəzərdə tutulur? Peyğəmbərlər. Allahı yad edib, səcdəyə qapanıb ağlayan kimsələrdir. Ayənin sonuna baxın, subhanallah. Onların arxasınca namazı buraxıb şəhvətə uyan bir nəsil gəldi. Onlar ziyana uğrayacaqlar. Ayədən açıq aydın görünür ki, namazı qılmayan kimsələr ziyana uğrayacaqlar. Burada ziyan deyəndə cəhənnəm nəzərdə tutulur. Cəhənnəm. Ayələrin birində Allah subhanətə alə buyurur ki, cənnət əhli soruşacaq, cəhənnəm əhli var. Mə sələfəkum fi səqar. Sizi cəhənnəmə salan nədir? Onlar cavabında nə deyəcək? Ləm nəku minəl musalli. Biz namaz qılanlardan deyildik. Namaz qılmadıqlarına görə cəhənnəm ateşinə giriftar olacaqlar. Peyğəmbərlərin hamısının namaz qıldığı barədə möhtəşəm bir hədis var. Hədis uzun hədisdir. Qısa, müxtəsər olaraq deyəcəm sizə, əsas yerini deyəcəm. Cəbrail aleyhissalam Kəbənin yanında 2 gün dalbadal Peyğəmbər sallallahu aleyhi və səlləmə namaz qıldırır. Namazın necə qılınmasını ona öyrətmək üçün. Meyracda Məhəmməd sallallahu aleyhi və səlləmə namaz vacib buyurulduqdan sonra Cəbrail aleyhissalam 2 gün dalbadal gəlir və Rasulullah sallallahu aleyhi və səlləmə namaz qıldırır. Bunu ona öyrətmək üçün. Cəbrail aleyhissalam 1-ci gün namazları əvvəl vaxtlarında, 2-ci gün isə axır vaxtlarında qılır. Sonra deyir, ey Muhammed, bu vaxtlar namazın vaxtlarıdır. Səndən əvvəlki peyğəmbərlər də namazlarını bu vaxtlarda qılmışlar. Bizim qıldığımız vaxtlar ki var, həmin vaxtlarda 124 min peyğəmbərin hamısı namaz qılır. 5 vaxt namaz. Amr ibn Said rahiməhullah deyir ki, mən Osmanın yanındaykən o dəstəmaz almaq üçün su gətizdirdi. Və dedi,
Mən Peyğəmbər sallallahu aleyhi və sələmin belə buyurduğunu eşitmişəm. Bir fərz namazının vaxtı yetişdikdə onun dəstəmazını, xuşusunu və rükusunu gözəl tərzdə yerinə yetirən elə bir müsəlman bəndə yoxdur ki, böyük günahlar işləmədiksə, bu namazı onun əvvəlki kiçik günahları üçün kəffarə olmasın. Bu da hər zaman belə davam edər. Demək, qardaşlar, böyük günahlar etməsəniz, gündəlik qıldığınız namazlar kiçik günahlarınızı silib aparacaq. Namazın əzəmətini göstərir. Bir daha bunu sübuta yetirir. İbadətə aid olan hər bir işdə bizim üçün nümunə kimdir? Muhammed sallallahu aleyhi və səlləm. Allah subhanət hələ Quran-ı Kərimdə bizə bunu buyurur. Allahın Rəsulu sizlərə, Allaha və axirət gününə iman gətirənlərə, Allahı çox zikr edənlərə gözəl nümunədir. Namaz xüsusunda da həmsinin bizə nümunə kimdir? Muhammed sallallahu aleyhi və səlləm. Kimsə durub deyə bilərmi? Mən özüm istədiyim kimi namaz qılacağım. Quran-ı Kərimdə Allah ancaq namaz qılmağa buyurur. Necə nəcürlüyünü göstərmir ki, mən də özüm istədiyim kimi qılacağım. Kimsə bunu deyə bilərmi? Əlbəttə yox. O namazı bizə göstərən, onu bizə öyrədən kimdir? Muhammed sallallahu aleyhi və səlləm. Quran-ı Kərim müxtəsər şəkildə nazil olur. Onun ayələrini təfsilatı ilə bizə izah edən, bizə öyrədən Muhammed sallallahu aleyhi və səlləm olur. Allah subhanahu teala Quran-ı Kərimdə buyurur ki, وَاَنْزَلْنَا اِلَيْكَ ذِكْرَ لِتُبَيِّنَ لِلنَّاسِ مَا نُزِّلَ اِلَيْهِمْ. Biz sənə bu Quranı nazil etdik ki, onu insanlara sən başa salasan. Bu o deməkdir ki, Muhammed sallallahu aleyhi və sələmin hədisləri olmadan, onları bilmədən Quran-ı Kərimi başa düşə bilməzsən. Və diqqət edin, Peyğəmbər sallallahu aleyhi və səlləm bu ümmətə nə buyurur? Mənim necə namaz qıldığımı görürsünüzsə, siz də elə namaz qılın. Demək, namazı nə cür qılınmasını bilmək istəyirsinizsə, hədisləri öyrənməlisiniz. Hədisləri. Peyğəmbər sallallahu aleyhi və səlləm həyatı boyu namazın əzəmətini müsəlman ümmətinə təbliğ edir. Namazın əzəmətini. Diqqət edin, orucu bir dəfə əmr edir, müsəlmanlar ildə bir dəfə onu tutur. Zəkatı da həmsinin müsəlmanlar ildə bir dəfə yerinə yetirir. Həc ziyarəti ümumiyyətlə ömründə bir dəfə vacibdir. Namazı isə hər gün sahabələrinə buyurarmış, yadlarına salarmış. Namazda iştirak etməyən kimsəni bir gün, 2 gün görmədikdə dalınca adam göndərərmiş. Görsün ona nə olub? Namazın əzəmətini göstərir. Rasulullah sallallahu aleyhi və səlləm görün nə deyir? Kim bizim qıldığımız namazı qılır, üzünü qibləmizə çevirir və kəsdiyimiz qurbandan yeyirsə, o, Allahın və onun Rəsulunun mühafizəsi altında olan müsəlmandır. Kim namazı qılırsa, qibləyə üst tutursa və kəsdiyimiz qurbandan yeyirsə, Allahın və Rəsulunun sallallahu aleyhi və səlləmin mühafizəsi altında olan müsəlmandır. Əks təqdirdə bilərəkdən bundan boyun qasıran kimsənin müsəlman olmasına şübhə var. Digər hədisdə Rasulullah sallallahu aleyhi və səlləm demişdir. Şübhəsiz ki, insanla şirk və küfr arasında namazı tərk etmək durur. Bu hədisdən də aydın olur ki, adam namazı tərk edirsə, şirk və küfr etmiş olur. Nəfsinin istəyini ilahiləşdirərək
Allahın və Peyğəmbərinin sallallahu aleyhi və sələmin buyruğundan üstün tutmuş olur. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Bizimlə onların arasında olan əhd namazdır. Kim onu tərk edərsə, küfr etmiş olar. Yenə bir hədisdə Muğir ibn Şöbə radiyallahu anh demişdir. Bir dəfə Rasulullah sallallahu aleyhi və səlləm gecə namazını qıldı və o qədər ayaq üstə durdu ki, hətta ayaqları şişdi. Sonra ona, nə üçün özünü bu ağır yüklə yükləyirsən, özünə bu qədər əziyyət verirsən? Axı Allah sənin keçmiş və gələcək günahlarını bağışlamışdır, deyildi. Peyğəmbər sallallahu aleyhi və sələm də belə cavab verdi. Allahın şükür edən qulu olmayın mı? Diqqət edirsinizmi, qardaşlar? Əks anlamından bunun nə başa düşülür? Namaz qılmayan bəndə Allahın şükür edən qulu sayılmır. Rasulullah sallallahu aleyhi və səlləm hətta ömrünün sonunda belə ölüm ayağında ikən namaza xüsusi diqqət yetirərdi. Xəstələnəndə gecə namazını qılmadıqda onu gündüz vaxtı cüt sayda qılardı. Yerinə yetirmək üçün. Vəziyyəti ağırlaşdıqda yatağa düşdükdə Ənəs ibn Malik radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfatına səbəb olan xəstəliyə tutulduğu zaman cəmaata namazı Əbu Bakır radiyallahu anh qıldırırdı. Və Peyğəmbər sallallahu aleyhi və səlləm çətinliklə olsa da cəmaat namazına gəlirdi. Bir qoluna Abbas, digər qoluna da Əli ibn Əbi Talib radiyallahu anh girir və onu namaza yatırırdılar. Ayaqlarını sürütləyə-sürütləyə. Belə bir vəziyyətdə cəmaat namazına gəlirdi. Namazın əzəmətini göstərirdi. Və nəhayət son anlarında ölümündən biraz əvvəl diqqət edin nə baş verir. Bazar ertəsi cəmaat namaz qılmaq üçün cərgə-bəcərgə düzüldükdə Peyğəmbər sallallahu aleyhi və səlləm qaldığı hücrənin pərdəsini qaldırdı. Və əyaq üstə dayanıb bizə baxmağa başladı. Onun üzü sanki Quran kağızı, yəni çox gözəl və nurani idi. Sevinirdi ki, sahabələri cəmaat namazını davam etməkdədirlər. Sonra gülümsədi. Biz Peyğəmbər sallallahu aleyhi və səlləmi görəndə sevincimizdən az qaldıq ki, namazdan çıxaq. Əbu Bakır Peyğəmbər sallallahu aleyhi və səlləmin namaz qılacağını zənn etdi və daha dala çəkilərək arxa cərgiyə keçdi. Peyğəmbər sallallahu aleyhi və səlləm bizə namazı tamamlayın deyə işarə etdi. Sonra da pərdəni aşağı saldı. Və elə həmin gündə vəfat etdi. Son anlarında belə, diqqət edirsinizmi qardaşlar? Son anlarında belə Peyğəmbər sallallahu aleyhi və səlləm yenə nəyi düşünür? Namazı. Namazın əzəmətini göstərir. Namazın əzəmətini. Namazı tərk edən, ömrü boyu da namazsız yaşayan insan özünə necə müsəlman deyir? Bəlkə də öz iddiasında o özünü doğru sayır, ancaq qiyamət günü o nəyin doğru, nəyin yalan olduğunu görəcək. Ənəs ibn Malik radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ölüm yatağında ikən, ölüm bihuşluğu gəlib getdikcə, hər dəfə bayılıb, sonra özünə gəldikdə təkrar namaz qılın, namaz deyə buyurardı. Əs-salət, əs-salət. Namaz qılın deyə buyurardı. Ölüm bihuşluğundan ayılan kimi. Bu da namazın əzəmətini göstərir, qardaşlar.
onun əxlaqından təsirlənmiş sahabələri də həmsinin namazı uzaq tutardılar. Ona ayrıca diqqət yetirərdilər. Abdullah ibn Məsud radiyallahu anh deyir ki, hər kim sabah bir müsəlman olaraq Allaha qovuşacağına sevinirsə, namaza çağırılan hər bir yerdə bu namazları davamlı olaraq doğru düzgün yerinə yetirməlidir. Özünü müsəlman sayan adam namaz qılmalıdır. Çünki Allah Peyğəmbərinizə sallallahu aleyhi və səlləmə hidayət yollarını qanun etdi. Heç şübhəsiz ki, bu namazlar hidayət yollarıdır. Demək, bu yoldan kənara çıxan, İslamdan kənara çıxmış sayılır. Və əgər siz cəmaat namazından yayınıb, evində namaz qılan bu kimsələr kimi namazınızı evinizdə qılsaydınız, Peyğəmbərinizin sallallahu aleyhi və səlləmin sünnəsini tərk etmiş olardınız. Peyğəmbərinizin sallallahu aleyhi və səlləmin sünnəsini tərk etdiyiniz təqdirdə isə zəlalətə düşmüş olardınız. Bilirsiniz də, hər bir zəlalət cəhənnəm oduna aparır insanı. Hər kim gözəl tərzdə dəstəmaz alıb, sonra bu məscidlərdən birinə gələrsə, Allah onun atdığı hər bir addımın müqabilində onun üçün bir savab yazar və hər bir addıma görə onu yüksəldər və bir günahını silər. Əsas İbn Məsud radiyallahu anh'ın bu nəsiyyətinin sonudur. Görün nə deyir? Biz bilirdik ki, biz deyəndə kimi qəst edir? Sahabələri. Biz bilirdik ki, cəmaat namazından ancaq münafiqliyi yəqin bilinən münafiq yayınardı. Və elə olurdu ki, adam xəstə olduğundan iki nəfərin arasında əllərini onların çiyinə qoyduğu halda gətirirlər və cərgələr arasında dik tutulardı. Mömin adam xəstə olsa belə namaza gəlirmiş. Məhəmməd sallallahu aleyhi və sələm onlara nümunə olur. Bu da sahabələrin cəmaat namazını nə cür qiymət verdiyini, necə ucaq tutduğunu göstərir. Cəmaat namazında həqiqətən də bərəkət vardır. Allahın əli həqiqi mənada onların üzərindədir. Yenə Abdullah ibn Məsud rəvayət edir. Uca Allah ruzunu sizin aranızda bölüşdürdüyü kimi, əxlaqı da sizin aranızda bölüşdürmüşdür. Demək istəyir ki, hər kəsin əxlaqı İslama uyğun əxlaq deyil. Uca Allah mal dövləti sevdiyinə də verir, sevmədiyinə də. İmanı isə yalnız sevdiyinə bəxş edir. Əgər sizə o iman nəsib olubsa, o şirinliyi dadmısınızsa, yəqin bilin ki, Allah sizi sevir. O imanı sizə daddırır. Yəqin bilin. Çünki Allah subhanət hələ imanı yalnız sevdiyinə bəxş edir. Əsas İbn Məsud radiyallahu anh'ın sözünün bu yeridir, nəsiyyətinin bu yeridir. Deyir ki, kim malını xərcləməyə xəsislik etsə, yəni zəkat və sədəqə verməyə əli gəlməsə, düşmənlə cihad etməkdən qorxsa, gecə namazına qalxmağa təmbəllik etsə, qoy, La ilahe illallah, Subhanallah, Velhamdülillah, Vallahu Akbar zikrini təkrar desin. Bu zikirlər insanda əhval ruhiyyəni qaldıracaq. Hərdən bəzi qardaşlarımız, bəzən də daim, əksəriyyət namazı necə gəldi qalır? Adət kimi tək yerinə yetirsin. Belə olmasın deyə istəyirsinizsə ki, qıldığınız namazın şirinliyini dadasınız. Hiss eləyəsiniz ki, həqiqətən də Allah üçün namaz qılırsınız. Bu zikirləri edin. Subhanallah, velhamdülillah, və la ilahe illallah, və Allahu akbar. Bu zikirlər sizdə əhval ruhiyyəni qaldıracaq. Bir nəfər Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir. Deyir, ya Rasulullah, İslam ayinlərinin çoxluğu mənə ağır gəlir.
mənə elə bir şey öyrət ki, ondan bərk-bərk yapışım. Sahabə demək istəmir ki, mən namaz qılmaq istəmirəm, oruç tutmaq istəmirəm, bu mənə ağır gəlir. Yox. Demək istəyir ki, namazı qılanda, orucu tutanda, zəkatı verəndə və s. ibadətləri yerinə yetirəndə sıxılıram. Şeytanın vəsvəsələrindən qurtulmaq üçün mənə bir yol göstər. Yola baxın. Bu yoldan başqa qurtuluş yolu yoxdur, qardaşlar. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, çalış, dilin daim Allahı zikr etməklə islah qalsın. Daim Subhanallah, velhamdülillah, ve la ilahe illallah, vallahu akbar və ya Rabbena atina fid dunya hasana və fil ahireti hasana və qina azaban nar və ya estağfirullah və atubu ileyh. Axır ki, çoxlu zikr edin ki, o zikirlər sizi şeytandan qorusun və Allaha yaxınlaşdırsın. Namazın İslamda yeri, Təvhid kəlməsindən sonra gəlməsi onun əzəmətinə dəlalət edir. Əgər Quran-ı Kərimi açıb namazla bağlı ayələrə diqqət yetirsəniz, görərsiniz ki, Allaha ibadətdən sonra namaz qılmaq əmr olunur. Əgər hədisləri açıb baxsanız, görərsiniz ki, Məhəmməd sallallahu aleyhi və səlləm sahabələrini dəvətə göndərərkən əmr edərdi ki, birinci təvhidi, la ilahe illallah Muhammed Rasulullah'a təbliğ et, qəbul etsələr, namazın vacib olduğunu onlara bildir. Bu da namazın əzəmətinə dəlalət edir. Bu xüsusda, yəni namazın həqiqətən də İslamda böyük yeri olduğu barədə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Bütün gözəl işlərin başı İslam, yəni müsəlman olmaq, dirəyi namaz və ən hündür zirvəsi cihaddır. Dirəyi, İslamın dirəyi səndə olmayandan sonra sən İslamdan necə iddia edə bilərsən? İslamın dirəyi olmalıdır ki, həqiqi müsəlmanlardan olasan. Digər hədisdə Rasulullah sallallahu aleyhi və sələm demişdir. İnsanın qiyamət günü ilk soruşulacağı əməl namaz olacaq. Və əgər bu sorğu-sualdan keçsə, digər əməllərinə də baxılacaq. Hədisin əks anlamından nə başa düşülür? Bundan keçməsə, digər əməllərinə də baxılmayacaq. Nə orucunun, nə sədəqəsinin, nə də başqa əməllərinin ona bir faydası olmayacaq. Yenə bir rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Hər kim namazını vaxtında qılsa, qiyamət günü bu namaz onun üçün bir nur, onun lehinə bir dəlil və bir də onun nicat tapması üçün bir səbəb olacaq. Namazı qılmayan kimsənin isə nə bir nuru, nə bir dəlili, nə də ki, nicat tapmaq üçün bir qurtuluş yolu olacaq. Belələri, qiyamət günü Qarunla, Fironla, Hamanla və Ubey ibn Xaləf ilə bir yerdə həşr olunacaq. Namazı tərk eləməyin təhlükəsini görürsünüzmü, qardaşlar? Çox təhlükəlidir. Ömər ibn Xattab radiyallahu anh xilafəti dövründə xilafətin hər yerinə öz işçilərini, amillərini göndərər və onlara nəsiyyət edib deyərdi. Sizin görəcəyiniz işlər arasında mənim üçün ən əhəmiyyətli olan namazınızdır. Diqqət edirsinizmi nə deyir? Sizin görəcəyiniz işlər arasında mənim üçün ən əhəmiyyətli olan namazınızdır. Niyyəsini izah edir. Radiyallahu anhu. Hikmət sahibi belə olur, qardaşlar. Radiyallahu anhu deyir, kim namazı qoruyarsa, vaxtında onu qılarsa, dinini qorumuş olar. Kim də onu tərk edərsə, özünə buyurulan digər işləri daha tez tərk edər. Başqa işləri də tərk edər.
başqa işlərdə də xəyanət edər. Bilin ki, namaz qılmayan kimsənin İslamdan heç bir payı yoxdur. Ömər ibn Xattab radiyallahu anh'ın sözüdür. Ömər radiyallahu anh özündən nəsə deyərdimi? Əlbəttə ki, Məhəmməd sallallahu aleyhi və səlləmdən öyrəndiyini deyir. Bilin ki, namaz qılmayan kimsənin İslamdan heç bir payı yoxdur. Həmsinin Abdullah ibn Məsud radiyallahu anh demişdir. Namaz qılmayan kimsə dinsiz sayılar. 124 bin Peyğəmbərin gətirdiyi dinlərdə namaz vacib buyurulmuşdur. 124 bin Peyğəmbərin elədiyinin əksinə getmək nə sayılır? Onların yolundan çıxmaq. Və nəhayət sizə gözəl bir, uzun bir rəvayət oxuyacağım. Utbət ibn Qazvan radiyallahu anh'ın nəsihətidir. Utbət ibn Qazvan bir şəhərin valisi olur. Baxır ki, bu şəhərdə yaşayan müsəlmanlar, hələ tabiinlər, hələ o xeyirli nəsildən olanlar artıq zəifləyiblər. Dünya malı insanı zəiflədir, qardaşlar. Peyğəmbər sallallahu aleyhi və sələmin gözəl bir hədisi var. Hamımız onu qulağımızda sırğa etməliyik. Deyir ki, İnnə li kulli ümmətin fitnətən və fitnəti ümməti əl-məl. Hər bir ümmətin özünə aid, özünə məxsus bir sınağı var. Fitnə. O fitnəyə uyur, Allah yaddan çıxır. Din yaddan çıxır. Mənim ümmətimin sınağı, fitnəsi də dünya malıdır. Dünya malı bu şəhərin əhalisinin başını o qədər qatır ki, Allahı zikr etmək, məscidə gəlmək yaddan çıxır. Utbət ibn Qazvan radiyallahu anh onların bu halını görür, onlara nəsiyyət edir və sonda öz yerinə başqa birisini təyin edir, qayıdır Ömər ibn Xattab radiyallahu anh'ın yanına. Deyir, ya əmirəl-müminin, məni o zalim qövmün yanına göndərmə. Mən qorxuram onların arasında mənim imanım zəifliyər. Ömər radiyallahu anh ona əmr edir. Bir qayıd onların yanına. Sən onları düzəltməsən, bəs kim onları düzəldəcək? Sahabə də özünə görə qorxur. İmanına, təqvasına görə, onun zəifləməsinə görə qorxur ki, o zəif insanların arasında o da zəifliyər. Və Ömər radiyallahu anh yanından çıxır, atına minir, Allaha dua eləyə gedir. Dua edir ki, Allahım, əgər mənim onların yanına getməyim zərrə qədər imanıma təsir edəcəksə, onların yanına gedib çatmağı mənə nəsib eləmə. Yarı yolda sahabə vəfat edir. Görün, insanlar nə üçün yaşayırdılar? Hansı arzu ilə? İmanına dəyməsin. Təqvası azalmasın. Dünya malı da azca qaçmaq heç kəsə fayda verməyir. Dünya malı yığan adam xəzinədara bənziyir. Yığır, qoruyur ki, öləndən sonra onu kiməsə qalsın, kimsə götürsün. Utbət ibn Qazvan radiyallahu anh'ın möhtəşəm xutbəsinə qulaq asın, qardaşlar. Allaha həm səna etdikdən sonra deyir, həqiqətən bu dünya artıq öz faniliyini elan etmiş və sürətlə dönüb uzaqlaşmışdır. Ondan ancaq qabın dibində qalmış bir içimlik, su kimi az bir şey qalmışdır. Elə bir şey ki, sahibi qabın dibində qalmış o qalığı dərhal içir. Heç şübhəsiz ki, siz bu dünyadan fani olmayan bir yurda köçəcəksiniz. Bu məclisdə olan qardaşlarımın əksəriyyətinin yaşı 30-u keçib. Hansı biri zəmanət verə bilər ki, 30 ildə yaşayacaq? Nəyə arxain olmalıyıq? Hər an ölüm bizi yaxalaya bilər. Elə yaşamalıyıq ki, bu həyatdan üzü ağ köçüb gedir. Elə isə o yurda, axirət yurduna
əlinizdə olan ən xeyirli şeylərlə namazı qəsd edir. Radiyallahu anhu. Ən xeyirli əməllə köçün. Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Namazı qılarkən elə hissiyat var. Elə fikirləşməlisən ki, sanki bu sənin son namazındır. Vidalaşırsan bu dünya ilə. Onda sən o namazın şirinliyini vallahi ki qadacaqsın. Həqiqətən bizə xəbər verilmişdir ki, cəhənnəmin qırağından onun içinə atılan daş onun dibinə doğru 70 il yol gedir. Lakin gedib dibinə çatmır. Diqqət edin, cəhənnəmlə qorxudur o cəmaatı ki, Allahdan qorxun. Namaza gəlin. Allaha and olsun ki, bu böyüklükdə olan cəhənnəm mütləq doldurulacaq. Dəfələrlə demişəm, bir daha təkrar edirəm. Hər 100 nəfərdən 99-u cəhənnəmli olacaq. Allah bizləri o azlardan, o bir nəfərlərdən etsin. Siz buna heyrət mi edirsiniz? Bizə xəbər verilmişdir ki, cənnət qapılarındakı laylardan hər iki lay arasındakı məsafə 40 illik gediləcək yol qədərdir. Diqqət edin, sahabənin hikmətinə baxın. Cənnətlə müjdəliyir onları. Namaz qılsanız, namaza gəlsəniz, cəmaatla bir yerdə olsanız, cənnəti qazanacaqsınız. Nəhayət gün gələcək, cənnət izdihamdan dolayı top dolu olacaq. Cənnətin də öz sakinləri olacaq. Mən Rasulullah sallallahu aleyhi və sələmin yanında olan 7 nəfərin 7-cisi idi. Diqqət edin, sahabə hansı günləri yada salır? Şükür eləmək üçün. Aramızda elə qardaşlar ola bilər ki, ən birinci İslama gələnlərdəndir. O dövrlərdə məscidlərin olmadığı, qapanmış vəziyyətdə olduğu bir vaxtda namaz qıldığımız günləri yada salsa və indiki günlə müqayisə eləsə, vallahi ki, gecə gündüz şükür edəcək. Sahabə də sanki onların yadına salmaq istəyir ki, bu gününüzə şükür edin. Dünya malı sizin başınızı qatmasın. Bizim ağac yarpağından başqa bir yeməyimiz yox idi. Yarpaq yeməkdən ordularımız yara bağlamışdı. Təsəvvür edirsinizmi, Allahın Peyğəmbəri ağac yarpağı yiyir. O vaxt mən bir bürüncək götürüb onu Səad ilə öz aramda 2 yerə böldüm. Bir bürüncək 2 nəfərə. Təsəvvür edirsiniz, bu nə deməkdir? Rəvayətlərin birində gəlir ki, bir nəfər sahabələrdən gəlir, deyir, ya Rasulullah, bir bürüncəkdə namaz qılmaq olarmı? Peyğəmbər sallallahu aleyhi və səlləm də təəccüblə soruşur. Aranızda 2 bürüncəyi olanı varmı? Vəziyyətə baxın, qardaşlar, subhanallah. Belə vəziyyətdə onlar Rəbbinə boyun əyirdilər. Görürsünüz sahabə nə deyir? Bir bürüncəyi 2 yerə bölür. 2 yerə böləndə nə qalır ondan? İzar o qədər yuxarı qalxır ki, namaz qılanda, səcdəyə gedəndə övrət yeri görsənir və Peyğəmbər sallallahu aleyhi və səlləm qadınlara əmr edir ki, başlarını səcdədən kişilər ayağa qalxandan sonra qaldırsınlar. Ki, onların övrət yerlərini görməsinlər. Belə acınacaqlı vəziyyətdə onlar Rəbbinə ibadət edirlər. Bugün isə bizlərdən, yəni o 7 nəfərdən hər biri bir şəhərin əmiridir. Mən öz gözümdə böyük olub Allah yanında kiçik olmaqdan Allaha sığınıram. Sözə baxın, qızıl hərflərlə yazılası bir sözdür, subhanallah. Mən öz gözümdə böyük olub Allah yanında kiçik olmaqdan Allaha sığınıram. Öz gözündə cəmaat yanında kiçik ol, eybi yox, təvazökar ol. Allah yanında böyük ol. Alimlərdən birinin gözəl bir sözü var. Deyir ki, mənim üçün gecə namazını qılmayıb, səhər özümü qınamağım, gecə namazına qalxıb, səhər özümdən razı qalmaqdan daha xoşdur. Sözə baxın, subhanallah.
İnsan nə qədər var dövləti artsa da yadından çıxarmamalıdır ki, o quldur, qul. Rəvayətin dalını oxuyacağam. Ömər ibn Xattab radiyallahu anh xəlifə olduğu dövrdə çağırır iki sahabəni. Bilal ibn Rabah, bir də Xabbab ibn Lərat radiyallahu anh. Hərəsini bir tərəfində otuzdurur taxtın üstündə və deyir ki, burada oturmağa siz layiqsiniz. Çünki siz İslamda hamıdan çox əziyyət çəkmişsiniz. Sən isə ey Xabbab, daha çox əziyyət çəkmişsən. Başına gələn o müsibətlərdən, imtihanlardan, əziyyətlərdən danış bu cavanlara bugünkü günün qədrini bilsinlər. Xabbab radiyallahu anh danışmaq istəmir. Yarasını təzələmək istəmir. Bir ya əmirəl-müminin, sən bilirsən axı, biz hansı çətinlikləri keçmişik. Xabbab ibn Lərat radiyallahu anhını ağası azad eləmirdi. Sahabilər pul təklif edirdi ki, azad eləsinlər, azad eləmirdi. Bilalı azad elədi Əbu Bakır radiyallahu anh. Ancaq Xabbabı radiyallahu anh ağası azad eləmirdi. Hər gün çıxarırdı səhraya, isti qumun üstünə uzandırır, üzərinə daş qoyur, təpi ilə, yumruqla onu döyür və dəmiri qızdırıb bədəninə dağ basardılar. O dərəcəyə gəlib çatır ki, Xabbab ibn Lərat radiyallahu anh bu işgəncələrə dözə bilmir. Gəlir Peyğəmbər sallallahu aleyhi və sələmin yanına, deyir, ya Rasulullah, bizim üçün Allaha dua etməyəcəksən mi? Bizim üçün Allahdan kömək diləməyəcəksən mi? Xabbab ibn Lərat radiyallahu anh istəmir başına gələnləri danışsın. Ömər radiyallahu anh təkid etdikdə o sadəcə köynəyini qaldırır və bədəninin yanıqlarını göstərir. Ömər radiyallahu anh əlini üzünə tutub, hönkür-hönkür ağlamağa başlayır. Kimin başına çətinliklər gəlibsə, o çətin günlərini yadına salsa, bu ona yetər, qardaşlar. Dünya malı vallahi ki, heç vaxt onu yoldan çıxarmaz. Təəssüf ki, insan unutqandır, tez unutur. Utbət ibn Qazvan radiyallahu anh davam edir. Deyir ki, həqiqətən heç bir peyğəmbərlik qalmamışdır. Hamısı bir-birini nəsx etmişdir. Nəhayət, peyğəmbərlik sona çatdıqdan sonra padişahlıq dövrü başlamışdır. Tezliklə siz həqiqətləri biləcəksiniz və bizdən sonra əmirlik xüsusunda imtihan olunacaqsınız. Dünya malı o qədər başınızı qatacaq, o qədər artacaq ki, hər kəs böyülük iddiasında olacaq, sonunda da Allah s.ə.v. sizləri məhv edəcək. Böyük olan Allahdır. Hər bir işdə Allaha və onun Rəsuluna sallallahu aleyhi və səlləmə itaət etmək gərəkdir ki, müsəlmanların mehribançılığı, yaşadıqları yerdə sabitliyi qorumaq olsun. Və sonda Allahdan istəyən budur ki, bizləri Peyğəmbərlərin getdiyi yolla getməyə və son nəfəsimizə dək namaz qılan bəndələrdən olmağa müvəffəq etsin. Gündəlik namazlarda oxuduğumuz İhdina sıratəl müstəqim istəyimizi, duamızı gerçəyə çevirsin və bizi dini üzərində sabit qədəm etsin. Allahım, bizə qıldığımız namazın şirinliyini daddır və onu bizim üçün gözümüzün ağa-qarası olan ən çox sevdiyimiz əməllərdən et. Allahım, İslamı və müsəlmanları izzətləndir. Şirki və müşrikləri alçalt. Dinin düşmənlərini darmadağın et. Və muvahhid qullarına zəfər bəxş elə. Allahım, bu məmləkətə və digər müsəlman ölkələrinə əmin-amanlıq və arxayınlıq bəxş et. Ey aləmlərin Rəbbi. Allahım, ölkəmizdə bizə əmin-amanlıq bəxş et. Allahım, bizə haqqı haqq olaraq göstər və bizi haqq yola yönəl, ha belə batili batil olaraq bizə göstər və bizi ondan uzaq et. Subhanəkəllahumma və bihəmdik, əşhədu ən la iləhə illə əntə, əstəğfiruka və atubu ileyk.